DeLonghi Eletta Explore müxtəlif isti və soyuq qəhvə içkilərini hazırlamaq üçün nəzərdə tutulmuş bir qəhvə aparatıdır. Gəl onunla yaxından tanış olaq. Bu model istifadəçilərə 50-dən çox fərqli içki seçimi təqdim eləyir. O cümlədən cold brew, cappuccino, latte və daha çoxunu bir toxunuşla hazırlamağa imkan verir. Aparatın latte creme hot və cool texnologiyası həm isti, həm də soyuq süd köpüyü hazırlayaraq içkilərin keyfiyyətini artırır. Aparat cold extraction texnologiyası ilə xüsusi olaraq soyuq dəmləmə qəhvələri hazırlamaq üçün nəzərdə tutulub və Bean Adapt texnologiyası sayəsində istifadə edilən qəhvə növünə uyğun olaraq qəhvənin miqdarını optimallaşdırır. 3.5 düyümlü rəngli sensor ekran içki seçimini və parametrləri asanlıqla idarə etməyə imkan verir. Ayrıca DeLonghi Coffee Link tətbiqi vasitəsilə aparatı uzaqdan idarə etmək də mümkündür. 1.8 litrlik su çəni, 300 qramlıq qəhvə dənəsi qabı və 1450 Vt gücü ilə bu aparat həm keyfiyyətli qəhvə təqdim eləyir, həm də istifadəçi rahatlığını. Ümumilikdə DeLonghi qəhvə sevərlərə müxtəlif çeşiddə içki və funksionallıq təqdim eləyir. Onu sifariş vermək üçün isə kontakt.a saytına daxil ol.